Salam değerli izleyiciler, Səngər TV efirdədir. Studiyada mən Aqil Alışov. Değerli tamaşaçılar, hörmətli izleyiciler, bugünkü verilişimizdə veteran təşkilatlarının bundan sonra hansı formada fəaliyyət göstərməyi ilə bağlı təkliflər var. Bugünləri əlilləri, veteranları, müharibə döyüşlərini özlərində birləşdirən o təşkilatlar işləyirmi? Üzvü olduğu insanların hüquqlarını müdafiə edə bilirmi, edə bilmirmi sualına aydınlıq gətirəcək. Dəyərli tamaşaçılar, mənim özümə gəlincə mən o suallara cavab verirəm ki, o təşkilatlar dövlətdən qrant alıb yeməkdən başqa, boş büdcə talamaqdan başqa onlara xidmətləri yoxdur. Çünki ortalıqda görmürlər. Hatta burada tədbirlərdə efirlərə çıxıb bir-iki kəlmə ağlarına, bağızlarına gələn danışmaqdan başqa onların xidməti görsənmir. Ona görə də bəzi hərbi ekspertlər bu təkliflərindən sosial şəbəkələrdə çıxışlar edirlər və mən o təklifləri sizə səsləndirmək istəyirəm. Və mövzuya keçməmişdən əvvəl, dəyərli tamaşaçılar, Milli Məclisin deputatı Sabir Üstəmxanlının dünən Əmək və Sosial Müdafiəsi Nazirliyinin əməkdaşları ilə qazilər arasında olan insidentə münasibətini bildirmək istəyirəm ki, Sabir Üstəmxanlı deyir ki, Əmək və Sosial Müdafiəsi Nazirliyində vətəndaşların şikayətlərinə münasibət məktublara cavab məsələsi ilə bağlı Milli Məclisdə bir neçə dəfə çıxışlarım olub, elə başa düşülməsin ki, mənim bu sahə ilə xüsusi problemim var. Nazirlikdə tanıdığım peşəkar müavinlər, əməkdaşlar da çalışır. Yerində olan kadrlar da az deyil. Nə vaxt müraciət etmiş isə həmin gündə məsələ həll edilib. Amma hər şey göz qabağındadır. Narazılıq da var. Bütövlükdə Nazir Sahil Babayevin bu məsələlərə münasibətini mən başa düşə bilmirəm. Çünki əsas narazılıq nazirdəndir. Demək, və digər bir millət vəkili Fəzail Ağmalı bu günləri açıqlamasında bildirib ki, vaxtı ilə etdiyim təkliflər və səsləndirdiyim problemlər, təəssüflər olsun ki, artıq göz qabağındadır, bir-bir üzə çıxır və o da qeyd edir ki, bu təklifləri hər halda bir deputat kimi özünü sığortalar ki, mən bunları vaxtından qabaq demişəm, hər halda Əmək və Əhali Sosial Müdafiəsi Nazirində mühüm post tutan və hətta nazir əvəzi işləyən Fəzail Ağmalı sosial anlayış nədir, başa düşür, sosial problem nədir və onun həlli yollarında daha dəqiq bilir. Və beləliklə, dəyərli izləyicilər, digər bir hərbi ekspertin mən açıqlamasın, daha doğrusu statusun demək istəyirəm. Ehtiyatda olan hərbçi Abuzar Əbilov Cənab Ali Başkomandana müraciət edir və müraciətdə bildirir ki, Cənab Ali Başkomandan sizdən bütün ömrü silahlı qüvvələr həss etmiş əskəriniz kimi xahiş edirəm. Ölkədə türyan edən bütün veteran GHT-lərinin ləğvi üçün sərəncam verəsiniz. Məruz edirəm ki, bu təşkilatlar ölkədə baş alıb gedən veteran problemlərinə qəti bir canadır və heç zaman da bizlərin problemini müvafiq orqanlar qarşısında qaldırmamışlar. Belə olan halda süni görünüş yaradıb böyük ofislərdə oturmağın dövlətimiz üçün heç bir faydası yoxdur. Bugünə kimi kompleks problemlər içində heç bir veteran təşkilatının rəsmi mövqeyi ortaya qoyulmamışdır. Sizə məruz edirəm ki, inanasınız ki, təşkilatsız veteranlar sizin bayrağınızı daha uzaya qaldıranlardır. Hər halda yəni, ümumiyyətlə, dövlətin bayrağı deyə nəzərdə tutub. Bu statusu yəqin ki, ehtiyatda olan hərbçi Abuzar Əbilov nəzərdə tutur ki, dövlətin bayrağını, sizin ideyalarınızı, sizin siyasətini daha çox dəstəkləyən, heç bir təşkilat ətrafında birləşməyən təşkilatsız veteranlardır. Və qazilərlə də bağlı dünənləri o olaya münasibət bildirib Əbilov. Demək, Abuzar müəllim qeyd edir ki, qaziləri qınayanlar sizin özünüz, evladınız, arvadınızın qohumları müharibə psixologiyasına məruz qalıbmı? Yoxsa istədiniz ki, kimsə özünü yandırsın, yalandan Allah rəhmət eləsin, yazasınız? Anlamadınız ki, qapıya təpik vuran qazinin artıq həyatı yoxdur. Onu müharibədə itirdi. Allah da ona daha ikinci həyatı verməyəcək. Onun daha itirləsi heç nəyə yoxdur. Namusunun səsinə qulaq asa bilənlərdən olun. Dəyərli tamaşaçılar, dəyərli izləyicilər, kanalımıza abunə olun, verilişimizi bəyənin, paylaşın ki, qoy çoxlu insanlar izləsin bu verilişimizi. Bu həm də həm hüquqi, həm hərbi vətənpərvərlik mövzusunda mariflənmədir. Bunu hər kəsin bilməyin
vacib hesab edirəm və çıxış yollarını harda arayaq, harda axtaraq, necə edək sualına ehtiyatlı olan polkovnik leytenant Tahir Şahveladov bir açıqlama ilə çıxış edib. Mən bu zabitin bütün statuslarına diqqət edirəm, savadlı zabitdir, bir daha elan edirəm və bildiyim qədər briqada komandiri vəzifəsinə qədər işləyibdir. İnsanların psixologiyasının, ordunun psixologiyasının, vətənpərvəri ruhun gözəl bir, həmişə də onun yazılarından mən burada səsləndirib sizlə tanış edirəm. İnşallah, yəqin ki, biraz müəyyən vaxt ərzindən sonra efirimizdə müsahibə alınacaq, ondan bağlı və sizə daha ətraflı məlumat verəcək, yəqin suallara birbaşa cavab veriləcək. Dəyərli tamaşaçılar, ehtiyatda olan polkovnik leytenant Tahir Şəhvaladov yazır. Ölkəmizin yerləşdiyi coğrafi durum, sərhədlərimizin yaxınlığında gedən proseslər, regionda qeyri-sabit vəziyyət, Ali Baş Komandanın dəfələrlə səsləndirdiyi Zəngəzur məsələsi xalqımızın, cəmiyyətimizin qarşısında böyük hədəflər görür. Güclü dövlət, güclü ordu, güclü cəmiyyətə nail olmaq üçün bir sıra məsələlərə ciddi yanaşmamız vacibdir. Əlbəttə, dəyərli tamaşaçılar, bilirsiniz, bugün Zəngəzur dəhlizi ilə bağlı cənab Ali Baş Komandanın bir nail olduğu müsbət nəticələr var. Əlbəttə, son vaxtlar, proseslər onu göstərir ki, xaricdən olan təsir qüvvələri imkan vermir ki, bu dəhliz ilə bağlı sona qədər gedək, amma inşallah sona qədər gedəcək. Müharibə iştirakçılarına dövlət qurumları tərəfindən göstərilən münasibət artıq cəmiyyətimizi aşırı dərəcədə narahat etməyə başlayıb. Uzun zaman keçməsinə baxmayaraq, qazi, müharibə iştirakçısı, məmur münasibətləri formalaşa bilmir. Böyük bir yarğan var. Yarğanın bir tərəfində məmur kəsimi və digər tərəfində isə əhalinin həssas kəsimi yer alıb. Yarğanın dolması və məmur sinifinin irəliləyərək qarşı tərəfə əl uzatması real görünmür. Bir uyğunsuzluq, anlaşılmazlıq var, deyə polkovnik leytenant yazır. Vətəni canından, qanından üstün tutanları müharibədən sonraki həyat fəaliyyətini, canını, qanını vətəndən üstün tutanlar tənzimləməyə səy göstərirlər. Baxın, belə cəmiyyəti narazı salan da bax, budur. Kimsə müharibə vaxtı qaçıb gedib haradasa gizlənir. Müharibədən əlin ayağın itirənlərə qarşı, sağ qaydanlara qarşı bir ögey münasibət göstərilir. Mən dəyərli tamaşaçılar həmişə deyirəm, yəni bugün o barbar bağırırlar ki, şəhid ailələri, qazi başımızın tacsız boş-boş şeylər danışırlar. Yəni şəhid və qazi ailələrinə regionlarda, paytaxtda düz əməlli baxmırlar. Münasibət sıfır. Yəni, bəzi o iş adamları var, 200-300 nəfəri tədbir keçirdi. Onu da bir də görürsən ki, pulu verən iş adamı, o məmurlar hara baxırsan, eləcə tək səbir kimi eyni adamlar adamın qarşısına çıxır o tədbirlərə. Biraz o tədbirlərə mən çox vaxt getmirəm, çünki o rəsmiləri görürəm, yalandan danışırlar orada, mən əsəb keçirirəm. Ona görə elə tədbirlərə getmək istəmirəm. Gəlir orada, tutaq ki, Müdafiə Nazirliyinin bir işçi gəlir orada, durub elə utanmaz-utanmaz danışır. Amma sual verən yoxdur ki, bala, 2 ildir müharibə qutarıb, sənin nazirliyin o sənədləri tərtib eləyib göndərə bilmir. İnsanlar narahatlar. Yatır, oyanır ki, görəsən, hər dəfə zəyi vuranda ki, bilmirəm, sizə cavab verim. Deyirəm, veriləcək, narahat olmayın. Yəni, mən əminəm, veriləcək əksəriyyətə, böyük əksəriyyətə. Dəyərli tamaşaçılar, yeri gəlmişsə, bizə çoxlu problemlərlə bağlı şikayətlər var. Beylə qanla təcili yardımla bağlı zəyi vurublar, onlara da müharibə veteranalı verilməyib. Sanitarlar var, kimlər var, çox adamlar ki, bunlara bu adlar verilmir. Və onunla bağlı xüsusi bir verilişimiz olacaq. Xahiş edirəm, biraz da səbirli olun, izləyin bizi. Beləliklə, demək, əsasən də bu problemlərlə məşğul olmalı olan Əmək və Sosial Müdafiəsi Nazirliyi bu işin öhdəsindən gələ bilmir deməyək. Gəlmək istəmir desək, daha doğru olar. Müharibədən artıq 2 ilə yaxın bir zaman keçməsinə baxmayaraq, qəhrəman döyüşlərimizin problemləri öz həllini tapmır və cəmiyyət olaraq gündən günə Əmək və Sosial Müdafiəsi Nazirliyi qarşısında baş verən acılı və ağırlı mənzərlərin şahidi oluruq. Bəli, demək, cənab polkovnik düz vurğulayır, adam var, zəy vurub ki, əlimdə məhkəmənin qərarı var, mənim əlilliyim bərpa olunmur.
məhkəmələrə uduzdura-uduzdura gedir və bəzən qalib gəlirlər ki, o məhkəmədə haqq-ədalət qalib gəlir, onu da hansısa bir instansiyada, ali instansiyalarda boğulur. Əmək və Sosial Müdafiəsi Nazirləri artıq məhkəmələrlə danışıqlara gedib ki, öz ad deyirlər, dəyərli tamaşaçılar, bunu xüsusi olaraq paylaşın ki, yuxarıdan tapışırıblar ki, bu kimi məhkəmələrdə şikayətçilər, iddia edənlər, iddia irəli sürənlər uduzdurulsun. Bax, yəni əsas məqsəd budur. Kim və axırda haraları nişan verirlər. Yəni bugünləri ən ali insanların, nüfuzlu bir insanların adına istifadə olunur. Buna görə də çox hörmətli aidiyyatı orqanlar bu işlə maraqlarının görün hələ dövlətin və dövləti idarə edənlərin, dövlətdə ali vəzifədə olanların adına xələl gətirən dələduzlar kimdir? Demək belə, Polkovnik Leytinan yazır, 1994-cü ildən yaradılan sayısız hesabsız qazi və veteran təşkilatları günümüzün tələblərinə cavab vermir. Müharibə iştirakçılarının problemlərinin həllinə vəsilə ola bilmirlər. Qurum rəhbərləri şablon bəyanat və müraciətlərə öz vəzifələrini yerinə yetirmiş sayırlar. Silahdaşlarının və səngər yoldaşlarının problemlərinin işıqlandırılması acizlik nümayiş etdirlər. Dəyərli tamaşaçılar, bəzi o veteran təşkilatları var ki, ged yoxlama aparsanız, orada bir 100 minlərlə, adi bir təşkilatda 100 minlərlə makinasiyaları var, hətta balansında olan, nə bilim, bu nələrisə satılmasında da əlləri var. Düzdür, indi bizə bu barədə bütün hər şeylə bağlı bizə məlumat verirlər. Maşallah olsun, bizdə bütün bölgələr, nə bilim, paytaxt, hər yerdə şikayətlər gəlir, amma yenə deyirəm, mövzular o qədər çoxdur ki, biraz zaman lazım ki, biz bunları analiz edək, araşdıraq və tamaşaçıların demək müzakirələrinə çıxardaq və inşallah da çıxardacaq. Xahiş edirəm, kanalımıza abunə olun, verilişlərimizi bəyənin, paylaşın ki, çoxlu insanlar bu mövzulardan xəbərdar olsun, dəyərli tamaşaçılar. Demək, davam edirəm, Polkovnik Leytinant yazır ki, icra hakimiyyətləri nəzdindəki şəhid ailələr və müharibə iştirakçıları ilə işləməli olan şöbələrin əksəriyyəti də öz effektliyini göstərmir. Bu şöbələr ən çox onları təyin edən məmurların maraq və mövzularından çıxış etməkdə davam edirlər. Bir növ, müharibə iştirakçıları ilə məmurlar arasında malalama rolunu icra edirlər. İmkanları məhduddur. Tabi siz, mən bundan qabaqçı verilişdə bu barədə danışmışdım. Kimsə təyin edir, icra başçısı, xət budur, bu xətlə gedir. Ola bilər sizin o qazi ora təyin olunana qədər biraz nüfuzu var, onu da orada nüfuzdan sallar. Yəni, bu şöbələr yaratdı, cənab prezident də şöbələr yaratdı. Və burada ki, o şöbələr də öz etimadını doğrultmur. Yəqin ki, təzyiqlər altındadırlar onlar. Hələ də ölkəmizdə problemi işıqlandırmayan, əsasən də rayonlarda və dağ kəndlərində olan çoxlu sayda müharibə işləkçilərimiz var və bu problemlər məmur qayısı və diqqətsizlik ucbatından günü-gündən şişir və böyür. Mən cənab polkovnikin sözünə qüvvət olaraq deyirəm ki, dünən Quba rayonundan bir valideyn mənə gəlmişdi. Daxili qoşunların xüsusi təyinatında xidmət edən övladı şəhid olub, bulağı yarımçılıq qalıb və ümumiyyətlə biganəliklər var. Bəziləri demir, bəziləri utanır, bəziləri, amma çox saygısızlıq var, çox hörmətsizlik var. Yəni, bütün rayon icra hakimiyyətləri, şöbələriniz, hər kəs işləyin. İşləyin, o əlaqə saxlayın. Gedin bir albomun varaqlayın. Gedin bir oturun, bir şəhid ailəsi ilə dərdləşin, bir çayın için, problemləri ilə maraqlanın. Sizə fikirləşirsiniz ki, hansısa problemi olacaq, durub gələcəksiniz. Və bu yaxınlarda Kürdəmirdən də bizə bir şəhid ailəsi zəyi vurub ki, demək, Bakıya çağırıblar, deyəsən, Müdafiə Nazirliyi olub. Haradasa bir aqda tədbir olmalıymış şəhid ailələri ilə bağlı. İnsanlar rayonlardan gəlir və dərhal da bunları geri qaytarıb ki, adam azdır, tədbirimiz baş tutmadı. Başı boşlar. Siz cəmatı oradan bura vurursunuz yola, hələ bir də deyirsiniz ki, adam azdır. Adam azdır, canı çıxardı, gedərdiniz, adam toplayardınız. Şəhid ailələrinin əsəbləri ilə oynamayın. Və yaxud da ki, hansısa bir deputat yığır rayonlardan 3 km, 4 km çağırır tədbirlərdə, bir saat tədbir, əl çalırlar, yalandan, nə bilim, başımızın tacısız, qürurumuzsuz. Amma bir problem olanda bir şəhid qazi ailəsini qəbul eləməyən deputat orada selfie, şəkil və salam. Tədbiri qutardı, bir dənə də A4 kağızı ilə diplom verir. O diplomlar dəysin sizin başınıza. Şəhid ailəsində diplomlar lazım deyil. Onun ən böyük diplomu, ən böyük titulu oğlunun ucaldığı məqamdır. O şəhid ailələrin o kiçik xırda şeylərlə aşağılamayın.
Davam edirəm, dəyərli izləyicilər. Polkovnik Leytinant Tahir Şahvalovdov yazır. Əmək Vali Sosial Müdafiəsi Nazirliyinin gələcəkdə də bu kimi problemlərin tam həll ediləcəyinə inanmaq sadəcə sadəlövlük olardı. Ümumiyyətlə, bu nazirlik cəmiyyətimizdə öz güvənini itirib, ciddi bir qurum kimi qəbul olunmur. Artıq iki böyük müharibə və lokal savaş görmüş çoxlu sayda şəhid və qazisi olan bir dövlətik. Həqiqətən də qolları çırmalaraq bu böyük problemi kontingent ilə işləmək zamanı çoxdan çatıb. Yəni bir dövlət komitəsinin yaradılmasına ehtiyac var. Adını nə istəsəniz qoya bilərsiniz. Baxın, əsas məqsəd budur. Dəyərli tamaşaçılar, siz də təkliflərinizi yazın, bizə göndərin rəy bölümündə. Paylaşın, qoy, paylaşımlar çoxalsın, izləyicilər çoxalsın ki, hər kəs bir rəy fikirləşsin. Yəni, böyük bir dövlət komitəsi yaradıla bilər, adı nə ola bilər, məqamı nə ola bilər, dövlətə dəstək verən. Yəni, bugün həm də ki, bu asılıqdan qurtarılsın. Sahil Babayev bacarmadı. Sahil Babayevdən qabaqçı sələfi bacarmadı. Ondan qabaqçı bacarmadı. Da bunlar indi niyə bacarmır, kim qoymur, özləri bacarmırlar. Bu, siz bayaq mən verişimizdə dedim ki, bu ağır nazirlikdir. Bu sıradan bir nazirlik deyil. Sahil Babayevin səhvi onda ibarət oldu ki, təcrübə qazanmış, böyük təcrübəyə malik olmuş vəzifəli şəxsləri hamısını vurdu, çıxartdı. Özündən getdi, harada bankda uğurlar, uğurlar var, gətirdi. Vəziyyətdə budur. Dövlətin özün zərb altında qoyur. Bilirsiniz, mən haqq qazandırmayım. Yəni, haqq qazandırmaq da istəmirəm. Dövlətin pəncərəsidir. Dövlətin qapısına toxunmaq olmaz. Amma o qaziləri o həddə çatdırdılar. Və ondan əlavə də hələ ehtiyatda olan və istifadə olan hərbi qulluqçuların da əsəbləri ilə oynayır bu adam. Kəsir, Milli Məclis səviyyəsində problemləri həll eləmək əvəzində problemi bir dəfəlik kökündən kəsməkdən ötürü saxta qanunlar hazırlayırlar. Və hüquqşünaslar dəfələrlə deyib, mən burada efirdən demişdim, pandemiya vaxtı gedib Konstitusiya Məhkəməsindən əlbəttə qərar qəbul elətdiriblər. Çox deyə problem, dəyərli izləyicilər, çox da həddindən artıq. 10 il bundan əvvəl vətəndaşlarımızı məmur süründürməçiliyindən qurtaracaq olan asan xidmətin yaradılmasını ancaq xəyal etmək olardı. Amma baş verdi. Bu komitə də dövlətimizin, xalqımızın qırmızı xətti olmalıdır. Böyük alt yapısı və işlək mexanizm ilə. Əməkdaşları, əsasən şəhid ailələri, qazilərdən ibarət olan komitə sözün əsl mənasında döyüşlərimizə əsl qayğı və sevgi göstərməlidir. Tam şəffaf və elektronlaşdırılmış bir komitə. Əmək Vali Sosial Müdafiəsi Nazirliyinin bir çox idarələrini, qazi və müharibə veteranları cəmiyyətlərini, şöbələrini özündə birləşdirəcək olan bu komitə, müharibə iştirakçılarının sistemə düşdüyü gündən ömrünün sonuna da ki, onların həyat fəaliyyətlərini tənzimləməlidir. Böyük könüllülər ordusunda özündə birləşdirəcək bu komitə ayrı seçkilik etmədən bütün qazilərin, müharibə iştirakçılarının problemini həllinə tam nail olmalıdır. Cəmiyyətimizə, gənc nəslə, vətənpərvəlik hisslərini aşılamasında bu komitənin əvəzsiz böyük rolu olacağı şübhəsizdir. Cənab aidiyyatı orqanlar, nazirliklər, savadlı polkovnikdir, əlaqə saxlayın, daha da bilgilərin korrektə edə bilər, daha da əhatəli yaza bilər. Hansı formada desəz, 10-15 nəfər hərbçi dəvət edin. Belə bir komitənin yaranmağına ehtiyac var. Vallah, Əmək Vali Sosial Müdafiəsi Nazirliyinə, indi mən bilirəm, yəqin ki, o Sahil Babayevi ya tutacaqlar, ya həbs eləyəcəklər. Ondan sonra gələn ondan da pis vəziyyətə salacaq o nazirliyi. Çünki nazirliyin onurğa sütunları olan, sütunlar yoxdur nazirliyi saxlayan, təkcə dirək deyil, betondan söhbət getmir, nə bilim, ağacdan söhbət getmir. O onurğa sütunu beyindir. O beyinləri məhv elədilər. Artıq o nazirlik funksiyasını itirib. Orada ancaq maxinasiya. Maxinasiya ilə məşğuldurlar. Biz dəfələrlə açmışıq. Şəxsi qərəzliyim yox, onlardan asılacağı işim yox. Mənim ümumiyyətlə dəyərli tamaşaçılar, dəyərli izləyicilər, bax bu sözü gedən nazirliklə bağlı, digər nazirliklərlə bağlı özümün şəxsi heç bir işim, gücüm, asılacağım yoxdur. Mən bunu deyirəm, mən dövlətimin naminə deyirəm, vətəndaşımın naminə deyirəm. Onun sözü orada çatmır. Ola bilər bir statusda yazır 100 nəfər, 150 nəfər oxuyur, amma mən yazıram, biraz təvazükarlıqdan uzaq olsun, deyirəm, bir 5 dövlət qurumu bilir, 10, nə bilim, mülki insanlar bilir, 10 nazir bilir, general bilir,
böyük bir auditoriyada, indi tutaq ki kanaldır, saytdır, maşallah olsun, nə bilim 10 min, 20 min, 50 min adam oxuyur və onların içində elə adam var ki, bir 10 nəfərin oxuması yetərlidir ki, elə bil ki, bir 100 min, 200 min adam baxdı, dinlədi. Yəni ona görə deyirəm ki, bizim şəxsi qərəzliyimiz yoxdur, bizim də marağımız odur ki, dövlətimiz daha güclü olsun. Bu günləri Zəngəzur dəhlizi ilə bağlı, onun mahiyyətini bilmirlər, hansı zəhmətin hesabına cənab prezident bunu əldə elədi. Baxın, amma bu günləri biz ona dəstək verməyə əvəzində nə edirik? Bu kimi nazirlərin zubatından cəmiyyətdə bir dövlətə, vətəndaşa inamsızlıq yaranıb. Baxın, bayaq yenə deyirəm, o verilişdə də dedim, Nəzməddin Sadıqovla bağlı həmişə problem gündəmə gələndə çalxalanma olur. Elə bil ki, təzyiq göstərirlər. Təzyiq hardan gəlir? Elə daxildən. Hökumət deyil ki, tutaq ki, Rusiya rəhbərliyindən gəlsin və yaxud da ki, Ermənistan rəhbərliyindən. Onsuz hazır onlar yetişdirib də, burada əsgərləri var da. O əsgərlər ki, qazini qapısında saxlayır. Təkcə bu, Əmək və Sosial Müdafiəsi Nazirliyində deyil ki, hər yerdə bunların adamları var. Və hər yerdə bunların adamları bundan sonra olmasın deyə aidiyyatı orqanlar təmizləmə aparmalıdır və dövlət, xalq, necə müharibədə prezidentin ətrafında sıx birləşdi. Bu təmizləmə əməliyyatında da dövlətin yanında hər kəs olmalıdır. Necə ki, ehtiyatda və istifadə olan zabitlər bu günlərdə deyir ki, biz dövlətin yanındayıq. Hüququmuzun tapdalanmasına görə biz prezidentə müraciət edirik, Cənab Ali Başkomandana müraciət edirik, amma hüquqlarımız bərpa olunsun. Biz aksiyalardan uzaqıq. Məsələn, hər kəs və burada ehtiyatda olan polkovnik leytenant Savadlı İlqar Allahverdiyev dəfələrlə çıxış eləyəndə deyib ki, biz sivil mübarizəni seçirik. Polkovnik Üzeyir Cəfərov sivil mübarizə yolunu seçib və kim bura çıxır ki, o polkovniklər? Ağaverdiyev Fəttahov polkovnik, ehtiyatda olan polkovnik, o da sivil. Hər kəs, yəni hər polkovniklər, auditoriyaları var, tərəfdarları var, onları izləyən var. Hər kəs sivil, amma Sahil Babayev kimi insanlar və onun mavinləri, nə bilim, Anar var, sonra bayaq bir həkimin adını çəkdilər, Şəfaat dedilər, Sücaat dedilər, kim dedilər, əlillər də burada onun adını çəkirləri və insanlarla bizi nətəlidir, bir qaba rəftar eləyirlər, çobud rəftar eləyirlər. Əlillə adam sağlamlığını itirib, adam psixoloji problemləri var, sağlamlığını itirib, əzasını itirib. Siz nətər adamsınız, siz nətər... Yenə də. Amma, dəyərli tamaşaçılar, çox üzr istəyirəm. Mən həmişə, yenə qeyd edim ki, mən jurnalistəm. Mən həmişə çalışıram ki, o məmur ola bilər qabalıq eləyə. O məmur ola bilər vətəndaşa qarşı tərbiyəsiz eləyə bilər. Amma danışanda, ifadəmizdə həmişə çalışıram ki, etik normalara riayət edəm və təhqir olmasın, söhüş olmasın, əstəğfurullah. Yəni, bu bizim leksiyonumuzda elə şeylər olmaz. Çünki burada bizə çox böyük bir kontingent, elitə baxır. Xanımlar baxır, qadınlar baxır, analar, bacılar baxır. Ona görə də Lopez ana-bacı baxmasa belə, kişi xeylaqları hamısı baxsa da yenə də bizim o tərbiyəmiz ona yol vermir ki, hansısa məmur əleyhinə buradan bir qeyri-etik ifadə işlədək. Söyüş olmaz, tənqid olar. Yəni, mən tənqid başlayandan elə həmişə tənqid eləyirəm. Ola bilər sənin ona gücün çatır, qapında saxladırsan. Mənim də gücüm sənə çatır, efirdən verirəm. Bütün cəmiyyətə tanıtdıracağım sənə ki, sən bu yuvanın quşusan. Beləliklə, dəyərli izləyicilər, təkliflərinizi yazın, göndərin. Sizi maraqlandıran suallarınız nə varsa göndərin. İnşallah həmişə qeyd etmişəm verilişlərimizdə. Yenə də elan edirəm ki, yaxın günlər ərzində biz canlı yayıma çıxacaq. Sizə uyğun hansı saatlarsa rəy bölümündə yazın, göndərin və sayımız da çoxalır, auditoriyamız genişlənir. Çalışacaq ki, bütün rayonları, bütün hətta hansı ölkədə yaşayan Azərbaycanı varsa biz efir vasitəsilə onları canlı qoşacaq, vəkilləri dəvət edəcəyik. Bir sözlə, gücümü çatan qədər sizi narahat edən bütün suallara cavab alacaq və çalışacaq ki, problemi olan insanların hüquqlarının müdafiəsində yardımcı olaq. Ən azından ictimailəşdirək. Unutmayan,
Səsiniz səsimizdir. Sağ olun, növbəti verilişlərdə görüşmək ümidi ilə.